Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin ile Ermənistanın baş naziri Nikol Paşinyan arasında telefon danışığı olub. Bu barədə Ermənistan hökumətinin mətbuat xidməti məlumat yayıb. Məlumata görə söhbət zamanı iki tərəfli münasibətlər, habelə regional problemlər müzakirə olunub. Bildirilib ki, dövlət və hökumət başçısı arasında Qarabağla bağlı fikir mübadiləsi aparılıb.